Salam əziz izləyicilər, xəritə izahlarını davam etdiririk, başlayırıq dünya ölkələrinin xəritəsindən. Deməli, burada qədim Yunanistan xəritəsi göstərilibdir. Yunanistan, Balkan yarımadası gördüyünüz bu ərazidir. Balkan yarımadasının cənub hissəsini əhatə edirdi. Yunanistan ərazisində həmin dövrdə şəhər dövlətlər mövcud idi. Afina, Sparta, Milet, Efes, Sajos, Lesbos vs. Yunanistan təkcə bildiyiniz kimi Balkan yarımadasının cənubunda əhatə etməmişdi. Onlar öz mədəniyyətlərini yaymışlar, bəlkə koloniyalar salmaqla. Bu koloniyaları fikir versəniz, Qara dənizin şimal torpaqlarını əhatə edir. Həmçinin İspaniyaya qədər geniş bir əraziyə yayılmışdılar. Şimali Afrikada da öz koloniyalarını salmışlar. İtaliya ərazisində, Kiçik Asiyada onların şəhərləri var idi, şəhər dövlətləri mövcud idi. Avropada ilk sinifli cəmiyyət, ilk dövlətin yaranması Krit adasıdır. Bu Krit adası bu ərazidə yerləşir. Oxla göstərirəm. İtaliya ərazisi çəkməklə göstərilibdir. Bunu bilmək lazımdır. İtaliya ərazisi, bu çəkmənin ucundakı ərazi isə bu Sicilya adasıdır. Burası Sardinya adası, Korsika adası. İberiya yazılan ərazi hal-hazırda İspaniyadır. Qalya yazılan ərazi isə Fransa torpaqlarıdır. Qədim Misir Afrikanın şimal şərq hissəsində yerləşirdi və bu da Nil çayıda axaraq Aralıq dənizindən tökülürdü. Makedoniya imperiyasının ərazisi İskəndərin zamanında geniş bir ərazini əhatə etmişdi. Makedoniya Balkan yarımadasının şimal hissəsində meydana gəlmişdi. Bu Balkan yarımadası şimal hissəsidir. Və 338-ci ildə Yunan şəhər dövlətləri müstəqilliyinə son qoyaraq Yunanistanı da özünə tabi etmişdi. Daha sonra Kiçik Asiyaya keçərək, burada digər Yunan şəhərlərini tutaraq, həmçinin Əhəmənilər dövləti ilə müharibələr aparmışdı. Qranik döyüşü 334, İs döyüşü 333-cü ildə. Sonra yürüşünü davam etdirərək, Finikiyanı Aralıq dənizinin şərq sahillərində tutaraq, Misirə daxil olmuş döyüşsüz və Misiri də ələ keçirmişdi, İskəndəriyyə şəhərini də saldırmışdı. Dövlətin paytaxtı Babil şəhəri olmuşdu, Makedoniyalı imperiyasının. Babil şəhəri yürüşünü davam etdirərək Əhəməni dövlətinə son qoyur. Qavqamela döyüşündən sonra 331-ci ildə bu döyüş baş veribdi. Bu döyüşdən sonra 330-cu ildə 3-cü Dara öldürüldükdən sonra Əhəməni dövləti süquta uğruyur. Yürüşünü davam etdirərək Mərkəzi Asiyaya və Hindistana qədər gedib çıxmışdı. O öldükdən sonra isə imperiyası dağılmış və ərazisində Makedoniya padşahlığı, Suriya padşahlığı, Misir padşahlığı meydana gəlmişdi. Bildiyiniz kimi Azərbaycan ərazisində də Albaniya və Atropatena dövlətləri meydana gəlmişdi. Bu qədim Roma imperiyasının ərazisidir. Roma imperiyası başlayıbdı eradan əvvəl 30-cu ildə, bizim eran 395-ci ildə isə iki hissəyə parçalanmışdı. Roma dövləti Apennin yarımadasında meydana gəlmişdi. Bu gördüyünüz qırmızı hissədə meydana gəlmişdi. Roma şəhəri də burada yerləşir. Daha sonra isə onlar geniş ərazilər işğal edərək Aralıq dənizinin fikir verirsinizsə, Aralıq dənizinin demək olar ki, bütün sahillərini öz imperiyalarının tərkibinə qatmışdılar. Sicilya uğrunda Karfagenlə müharibə başlamışdı. Pun müharibəsi deyilir, bunu bilirsiniz. Karfagen Afrikanın şimalında yerləşir. Sezarın vaxtında Qalya, indiki Fransa ərazisi işğalı başa çatdırılmışdı. Britaniya da işğal edilmişdi, lakin bu haqda kitabınızda, dərsliklərdə məlumat verilmir. Eradan əvvəl 2-ci əsrin ortalarında 146-cı ildə Yunanistan da işğal edilmişdi, bu ərazi Yunanistan. Makedoniyada həmçinin eyni zamanda işğal edilmişdi Makedoniya ərazisi. Eradan əvvəl 1-ci əsrin ortalarında Suriya ərazisi işğal edilmişdi. Eradan əvvəl 30-cu ildə isə qədim Misir
Yani Misir arazisi Roma'nın eyaletine çevrilmişti. Bildiğiniz gibi Roma İmperyası zamanı Azerbaycan üzerine de yürüyüşler edilmişti. Atropatene ve Albanya. Burada gösterilen bu çizgili araziler Roma İmperyası'nın aslı olan araziler gösterilir. Türk devletlerinden Gerbi Hun İmperyası'nın arazisi de çevirisi ise Şərqi Avropa ve Mərkəzi Avropa'nın bir hissəsini əhatə etmişti. Baltik dənizindən Balkan yarımadasına kadar. Şərqdə isə Reyn çayından, qərbdə İdil, indiki Volqa çayına qədər olan əraziləri əhatə etmişdi. Bu sarı ərazi Qərbi Hun İmperiyasının ərazisidir. Mərkəzi hissəsi isə İmperiyanın mərkəzi indiki Macaristan ərazisində yerləşən Pannonia hesab edilir. Göytürk Xaqanlığının ərazisi Xəzər dənizindən Sakit Okeana qədər olan böyük bir ərazini əhatə etmişdi. Paytaxtı Ötükən şəhəri olmuşdu. Daha sonra imperiya iki hissəyə parçalanmışdı. Qərbi Göytürk, Yeddisu, Şərqi Göytürk isə Mərkəzi Monqolistan olmuşdu. Uyğur Xaqanlığının ərazisi bu sarı rəngdə verilən ərazidir. Eynən Göytürklərin yerləşdiyi coğrafiyada mövcud olmuşdu. 744-842-ci illərdə Xəzər dənizindən Pekinə qədər, Amur çayına qədər böyük bir ərazini əhatə etmişdi. Paytaxtı Ordu şəhəri olmuşdu. Səlcuq İmperiyasının ərazisi Böyük Səlcuq İmperiyası Xorasanda meydana gəlmiş. İlk paytaxtı Nişapur, sonra Rey, sonra isə İsfahan şəhərləri olmuşdu. Səlcuqlar Azərbaycanı da 1054-cü ildə ələ keçirmişdilər. Rəvvadi, Şəddadi, sonra isə Şirvanşahları özlərinə asılı vəziyyətə salmışdılar. Bağdat xilafətini də 1055-ci ildə özlərinin asılı vəziyyətə salaraq İslam dünyasında türklərin rolu artmışdı. 1071-ci ildə Bizans imperiyasında məğlubiyyətə uğradaraq Anadolu torpaqları da türklər üçün açılmışdı. Çevirisi böyük bir ərazini əhatə edir.